Bəxtiyar Sultanov hələ ki topu özündə saxlayır, amma itirdi topu. Mendi mübahisə aparırdı sona qədər. Azad top qapçı Şahrut Sidi Məhəmməd Əliyevə gəldi. Çırtıqanov. Geriyə türmə və Mendi hədiyədi bu Viktor Mendi. İkinci gol. Viktor Mendi'nin golü 41-ci dəqiqə Aleksandr Çırtıqanovun hədiyəsindən sonra. Aleksandr Çırtıqanovun hədiyəsindən sonra Mendi ikinci golü vurur. Karyerasının ən böyük səhvlərindən birinədir Çırtıqanov. Topu açıq-aşkar rəqib futbolçuya verir. Yəni Mendy'nin qapçını özbəz çıxarır və Viktor Mendy bu şansı əldən verə bilməzdi. Epizodun təkrarı budur. Çırtıqanovun ötürməsi Mendy'yə. Mendy isə bu şansdan maksimum yararlanır. 2-0. Bəli, ötürmə verən futbolçu Mendy'yə Qəbələnin oyuncusu deyildi. Bu Aleksandr Çırtıqanov idi. Bir baxmaq Qəbələdə oynayan futbolçu.